Ölkəmizdə məktəbəqədər təhsil müəssisələrinin iş rejimi müxtəlifdir. Bu, həm özəl sektora, həm də dövlət bağçalarına aiddir. Məsələn, biri uşaqların qəbulunu saat 9-a qədər etdiyi halda, digəri 10-a kimi edir və yaxud da çıxış vaxtı hər birində fərqli-fərqli saatlardadır. Bəs bu necə tənzimlənməlidir? Müxtəlif vaxtlarda olması nə qədər doğrudur? Biz saat 9-da bizdə, 9-da şey, saat 5-ə kimi yəni bilirəm. Standart olmalı əslində. Yəni, çünki düzgün deyil, hər hansı bir saat demək. İşə görə, indi bir çox valideynlər var ki, işinə görə uşaqların qoyur da. Əslində 6-ə kimi olmalıdır. İndi çoxsu 5-ə bildiyim qədər 5-ə kimi saxlayırlar. Səhərlər saat, heç olmasa bir saat gec yatsalar daha yaxşı olar. Çünki uşağın yuxudan durmaq rejimi var. Saat 9-dan haradasa 6-ya, 7-nin yarısına da, məncə belə olsa daha yaxşı. Standart bir vaxt olmalıdır da, 6-ya və ya 7-yə qədər. Neçədə başlamalıdır? Düzü, biraz tez başlayır. Məsələn, mənə deyiblər ki, 9-un yarısında burada olsun da uşaq. 10-da başlamağı daha düzgün olar. Təhsil üzrə ekspert Kamran Əsədovun sözlərinə görə, istər özəl, istərsə də dövlət bağçalarında bəzi vahid qaydalara əməl olunmur. Bunlardan biri vaxt məsələsidir. Kamran Əsədov deyir ki, xüsusən paytaxt bağçaları rejimlərini valideynlərə uyğunlaşdırmağa çalışırlar. Bakı şəhərində yerləşən 320 uşaq bağçasının hər biri uşaqları dövlət uşaq bağçalarına söhbət gedir. Müxtəlif vaxtlarda qəbuliyyətə keçirlər və təbii ki, uşaq bağçaları təhsilin bir pilləsi kimi qəbul edilmədiyinə görə burada orta təhsil məktəblərdə, ali məktəblərdə olduğu kimi vahid saat 8-ə və ya 9-a başlamalı prinsipi yoxdur. Bu əslində normal qayda deyil. Dünyada ən yaxşı bağça və ən böyük bağça Yaponiyadadır. Eyni zamanda Cənubi Koreya, Singapur və Finlandiya bağçaları. Burada uşaqların rejiminin erkən yaşlardan etibarən formalaşması üçün vahid qaydalar var. Ekspert vurguluyor ki, bağçalar gündəlik iş rejimi ilə bağlı müstəqildirlər. Amma bu doğru yanaşma tərzi deyil. Bu, həm rəqabət mühitini, həm də uşaqların rejimini pozur. Beynəlxalq tədqiqatlar və təcrübə göstərir ki, uşaqlar ümumiyyətlə gün ərzində 8 saatdan artıq təlim-tərbiyyə prosesində olmamalıdırlar. Amma bugün uşaq bağçalarında biz görürük ki, valideynlər övladlarını saat 8-ə qoyurlar, axşam saat 7-8-ə götürürlər və bu da uşaqların evə, valideynə bağlılığını aşağı salır və bu uşaqlar müəyyən qədər ailə dəyərlərinə məsuliyyətsiz yanaşırlar və bağçalar mütləq şəkildə 5 günlük olmalıdır ki, 2 gün uşaqlar, yəni şənbə və bazar günləri valideynlərlə asudə vaxtlarını səmərəli keçirsinlər. Elm və Təhsil Nazirliyinə isə sorğumuza cavab olaraq bildirildi ki, bağçaların təsdiq edilmiş nizamnaməsi əsasında bağçanın gündəlik iş saatı tənzimlənir. Burada bağçanın neçə saatlıq olması əsas rol oynayır. Nazirlikdən qeyd olundu ki, məsələn 6 günlük iş həftəsində 9, 10, 12 və 24 saatlıq iş günü olur. 5 günlük iş həftəsində isə 9, 10 saat yarım və 12 saatlıq iş günü olur. İlhamə Kələyeva, Üzeyir Ağayev, Xəbər İrtəsi.